yuxuda imtihan vermək gələcəyinizi çox yaxşı olacağına işarət edib. Uğurlu verilən bir imtihan müvəffəqiyyət və xoşbəxtliyə, bəzən də sevincli xəbər almağa işarət edir. Burada bir maraqlı məqamı qeyd etmək lazımdır. Əgər siz hal-hazırda tələbəsinizsə və imtihan verirsinizsə, bu zaman yuxunuz uğurludur. Əgər siz keçmiş tələbəlik dövrü ilə bağlı retrospektiv xarakterli imtihan vermə yuxusu görürsünüzsə, bu müvəqqəti çətinliklərə işarədir. Problemlər ən çox güvəndiyiniz yerdən qaynaqlana bilər. Amma bu öhdəsindən gələ biləcəyiniz və sizin üçün fatal nəticələnməyən bir problem olacaq. Əgər özünüzü imtihan götürən müəllim qismində görürsünüzsə, bu romantik münasibətlərə, izdivaclara işarədir. Yuxuda imtihana gecikmək həyatda yeni şansların üzünüzə açılacağı kimi dəyərləndirilir. Allah hər birimizə bütün imtihanlardan üzü ağ çıxmağı nəsib etsin inşallah.